Jurnalist. Kişi ağlamaz deyirlər. Amma mən gecə ağlamışam. Gündəlik ağladıb məni. Zeynəbin etibarla üz-üzə gəlməsi təfsilatı, xüsusən də 24 noyabrda yazdığı kəlmələr ürəyimi necə dağlayıbsa, içdən uzun-uzadı ağlamışam. İşdə də bir xeyli, heç kəslə ünsiyyətə girməyib təklimlə qapılmışam. Yalnız indi, günortadan xeyli keçmiş, iş ahəngimi bərpa edə bilmişəm. Bugün 14 fevraldır. Ötən ilin bu günündə məndən ucuz, ancaq ən romantik sevgililər günü hədiyəsi tələb edən Günaya ağappaq ada dovşanı hədiyə etmişdim. Özü də dovşanı qulaqlarından tutaraq paltomun yaxasından çıxaranda Günayın öncə təəccübdən gözləri dörd olmuş, sonra da bu yumşaq tüklü gözəl məxluqu əllərinə götürəndə sevincindən bəbəkləri alışıb yanmışdı. Nə yaxşı ki, bugün həm də televiziyanın yarandığı gündür. Bugün özümü sevgililər gününün deyil, televiziya gününün qəhrəmanı kimi hiss edirəm. Xəbər portalının xanımı, müxbiri, əlamətdar gün münasibəti ilə bayaqdan bəri məni sorğu suala tutub bu mövzu mənim üçün çox doğmadır. Doğma olduğu qədər də ağırlıdır. Kresloma daha çox yayxanır, səsimi artlayır və bugünkü verilişimə davam edirəm. Bugün televiziyanın əsas məqsədi informasiya vermək, maarifləndirməkdir. Və başlayıram danışmağa. Aysel hövlnak özünü yetirib talk show'un başlama zamanını yetişdiyini bildirir. Müxbir xanımla fikrimi bitirməmiş sağollaşıb studiyaya qaçıram. Son günlər vaxtında rahatlıqla talk show'a başlamağım əsla yadıma gəlmir. Hər vaxtınız xeyir, əziz televiziya tamaşaçıları. Bugünkü talk show'umuzun hədəfi cəmiyyətin əsas sayılan ailə institutuna dağıdıcı təsir göstərən erkən nigahlardır. Azərbaycan xalqının ailə modeli dünyada unikal hesab olunan modeldir. Ailə daxilində münasibətlərin möhkəm zəmini övlad-valideyn münasibətlərində dayanıqlı inam və ehtiram, böyüklərə hörmət, kiçiklərə qayğı, milli dəyərlərə söykənən zənginlik ta qədimdən bugünə qədər gəlib çatır. Əfsus ki, ayrı-ayrı məqamlarda bu modelə mənfi təsir göstərən amillər üzə çıxır. Onlardan biri də erkən nigahlardır. Eksperti təqdim edib kameranın qarşısından çəkilirəm. Boğazım quruyub, təcili çay içməliyəm. Rejissor asistentə əlimin işarəsi ilə istəyimi başa salıram. Dəqiqə keçmir ki, artıq fincanım əlimə gəlir və studiyadakı yerimə qayıdıram. Ekspertlər danışır, rəqəmlər ortalığa qoyulur, münsiflər danışır. Səsimi arıtlayıb söhbətə qoşuluram. Erkən nigaha girən şəxslərin hansı psixoloji problemlərlə üzləşməsi, orqanizmin hansı fəsadlara tuş olması şübhəsiz hamını maraqlandırır. Bu barədə danışmağı gəlin, həkimimizdən xahiş edək və həkim danışır. Beləcə erkən nigah haqqında olan proqramımız davam edir. Alternativ fikirlər səslənir. Ağbircək rayon ləhcəsi ilə bir xala danışır. Abala, mənim anam Çar Nikolayın vaxtında 15 yaşında ərə gedib. Mən özüm də 17 yaşında ailə qurmuşam. Nəvəmi də 15-ində verdik. Dedik, qoy getsin, oğul uşaq sahibi olsun. Biraz da qalsaydı, onu alan gədəd əsgərliyə gedəcəkdi ya da Ursetə. Əmbə, indi evləniblər, şükür şəramətinə dolanırlar. Kameralar bağlanır. Sağollaşıram. Kameraların qarşısından çəkilirəm. Masanın üstündə səssiz rejimdə qoyduğum telefona 9 zəng gəlib. Kaş Ləmanda zəng etmiş olaydı. 3 zəng yanamdan, biri Urfandan, biri Talıbdan. Yox, Ləman zəng etməyib. Görürsən Talıbdan nə əcəb? Daş səkidə solmaqda ayaqlar altında əzilməkdəyim. Amandır, ay zalimlar, nə olar, heç olmasa bəlkə tapdalamayın. Zeynəbin yaşadığı dəhşətlərin, çəkdiyi əzabların, ağrıların yeganə şahidiyəm. Nə anası, bacıları, rəfiqələri onun həyatında tam şəkildə bilirlər, nə də Talıb. Zeynəbin tanımadığım, amma bu cür üzüldüyüm halda, gör bir onlar çıplaqlığı bilsələr necə sarılarlar. Rafımı biraz da tələsdirirəm. Nə qədər əlləşib, hələ etibarın izinə düşə bilməyib.
Necəsiz, Tural müəllim? Başımın üstündə Nazan xanımı görcək dərhal əhvalım körlanır. Dilucu, çox sağ olun, söyləyirəm. Yaxşı mövzu seçmişsiniz, deyim ki, bəyəndim. Ümumiyyətlə, sizin tokşovlar baxımlıdır, sevilir. Yenə Dilucu, çox sağ olun, söyləyirəm. Təklifin barədə nə düşündünüz? Deyə soruşanda dərhal. Mən sizə fikrimi dedim axı, cavabını verirəm. Nazan xanım ədayla, baxın ha, bunun adi daxili nizam intizamın köbut pozulmasıdır. Söyləyib gedir. Studiya boşalmaqdadır. Qonaqlar dağılışır, texniki işçilər yarığış edir. Daha bir iş günü yekunlaşır. Estafeti növbətdəkinə ötürür. İşıqlar söndürülür. Sabah bir gün şənbə bazardır. O biri gün isə yenə eyni şey təkrarlanacaq. Deyəsən, təkrarçılıqdan bezməyə başlayıram. Uşaq vaxtlarımda tez-tez anam məni dərnəgil yolu ilə babam gilə aparırdı. Hər dəfəsində hündür həsarlı, kanlı məftilli həbsxananın yanından keçəndə içimə qorxu dolurdu. Oradakı məhbusları filmlərdən yadımda qalmış solaqlı paltarlarda təsəvvür edər, doğmalarımdan rahatlıqlardan, həyatın bütün ləzzətlərindən məhrum olan bu zolaqlılara ürəyim yanardı. Onlardan birisinə çevrilmək dəhşəti uşaq təfəkkürümü zədələyərdi. İndi bu yaşımda birdən mənə elə gəlir, bütün dünya hündür, hasarlı, tikanlı, məftilli həbsxanadır. İnsanlar da hamısı zolaqlı məhbuslar. 27 dekabr 2009-cu il. Hər tərəf təmiz bəyaz. İçəridə bol ışıq, tumbanın üstündə güldanda nərgiz çiçəyi, iynə dərmanın spesifik qoxusu ilə nərgizin qoxusunun qarışığının ətri. Bir aydır ki, artıq xəstəxanadayım. Bugün məni evə buraxacaqlar. Evə deyəndə ki, yəni burdan buraxacaqlar. Deyirəm, uşaq olsaydım, uşaq evinə gedərdim, qoca olsaydım, qocalar evinə. Niyə mən bu yaşda bədbəxtlər üçün də bir ev mövcud deyil, ora pənah aparım? Səhər yenə Billora gəlmişdi. Yaxşı adamdır Billora. Etibarın tamaşasında rol almasını ona bağışlamışam. O olmasaydı sənədsiz, pulsuz, parasız kim idi ki məni xəstəxanaya götürən? Dedi, sənə görə etibara nifrət eləyirəm. Qoy onu evdən qovum. Sən gəl, mənimlə qal. Dedim, təklifin üçün çox sağ ol, ancaq rayona qayıdacağım. Yazığın dolanışığı etibarın aylıq verdiyi 500 manatladır. İndi ondan da olsaydı... Yox, mənə görə bu ola bilməzdi. Mən onsuz da dəvəsi ölmüş ərəbəm. Fürsətdən istifadə edib Billorənin telefonu ilə yanaya mesaj yazdım. Qızlar məni atadan sonra indi yeganə itirib axtaran. Xoşbəxt keçmişimin yeganə yadigarı odur. Və onu da bilirəm ki, yazıq mənim anam barəmdə yalnız yanadan bir şeylər öyrənir. Atamın qorxusu olmasaydı, o hökmən mənə sahib çıxardı, buna əminim. Dünyada yetimlikdən ağır dərd yoxdur. Valideynlər sağ ikən yetim olmaqsa xüsusi öylə öldürücüdür. Billorədən onu da öyrəndim ki, məndən sonra etibar yenə də narkotiklərə qayıdıb. Hətta söz sözü çəkdi, dedi, atası gil, aparandan sonra Bakıya ilk gəlişində atasının o alçaq işçilərindən yerimi öyrənərək dalımca həmin xarabaya gedibmiş. Gedib görüb ki, mən evə buraxılmışam, amma bu mənim üçün heç cür təsəlli sayılə bilməz. Bu bir aydan artıq müddətdə rehabilitasiyam yaxşı keçib. İsti, rahat yataqda, qorxusuz, ürküsüz uzanmaqdayan, vaxtlı vaxtında qidalanmaqdan gözəl nə ola bilər axı? Yaxşıdır ki, Billora hərdən gələndə buradakı tibb bacılarına pul para paylayıb, yoxsa onlara hədsiz borçlu qalardım. Çox sağ olsunlar, ürəkdən qulluq elədilər mənə. Həkim də sağ olsun, Cavit həkim. Çox qayğı keçdir, gözəl insandır, deyir. Qadın infarktı az rast gəlinən hadisədir. Bu yaşda isə ümumiyyətlə ona təklif rast gəlinir. Deyir, sən tarixə düşmüsən. Yazıq canım, mən ancaq bu cür şeylə tarixə düşərəm. İndi yeri yığış eləmişəm, kağız köğuzumun verilməsini gözləyirəm. Palata yoldaşım orta yaşlı gəlindir, Zümrüddür adı. Yoldaşı ilə qızı onu yoluxmağa gəliblər, içim göynüyür. Yaş ki, mənim də ailəm olaydı, qızım olaydı, eynən bu cür gözəl göyçək olacaqdı. Onu belə böyüklər sayağı geyindirməzdim əsla. Ah, kalqutqa, çəhrayı rəngdə güdək don geyindirərdim, tünd
qırmızı ayaqqabısıyla tünd qırmızı bantı da gözəlimin gözəlliyini tamamlayardı. Qızın başında çək sancağı var. Yazda kəndimizdə bütün yol, rüzü yabanı çiçəklərə bürünərdi. Lalə, çoban yastığı, solmaz çiçəyi, bal arıları və kəpənəklər çiçəklərin üstündəki üstünə duman kimi çökərdilər, xüsusilə kəpənəklərə valeh idim. Allah bu möcüzəli varlıqlardan heç bir gözəlliyi əsirgəməyib sanki. Bu balaca vücudlarda nə qədər naxış, rəng çaları müşahidə edirdim. Görəsən, bir yerdə, bir də o yerləri görə biləcəyəmmi? Xəstəxanadan çıxdım. Havada elə bir soyuqluğun olmamasına sevindim. Şala bürünüb vəssiz-vəssiz küçələrlə gedirdim. Hara getdiyimi bilmirdim. Qayğısız şən insanlar deyib gülür, harasa tələsirdilər. Hamıya paxıllığım tuturdu. Hamıya həsəd aparırdım. Şər qarışmağa başlayanda artıq içimə narahatlıq dolmağa başladı. Dedim ki, kaş sağalmazdım. Biraz da xəstəxanada saxlayaydılar məni. Ən azı yaza kimi. Ay ürəyim, niyə həmişə mənə naxələfli eləyirsən? Mənə lazım idimi sağalmağın? Cavid həkim muşduluqlayır ki, gözün aydın, sənə şad xəbərim var, sağalmısan. Daha demir ki, bu şad yox, bəd xəbərdir mənim üçün. Hara gedim, başıma nə çarə qılım? Adətən belə hallarda insanlar vağzallarda, aeroportlarda gecəliyirlər, güya qatar yolu gözləyirlər. Ancaq mühafizə xidməti gəlib bilet tələb eləyə bilər. Qiyafəm də heç yol çıxana bənzəmir. İlimlər metro stansiyasının yanındakı hasara alınmış yarım tikilinin qarşısından keçəndə burnuma ocağı gəldi. Hansısa his söv təybiyi məni içər apardı. Betonların arasında təxminən 10-12 yaşlı 4 oğlanın ocaq qalayıb əllərini sildiklərini gördüm və onlara yaxınlaşdım. Axşamınız xeyir. Uşaqlar mənə təəccüblə baxıb, axşamınız xeyir, dedilər. Çöməlib ocağın qırağında oturdum. Eynən onlar kimi əllərimi ocağa tutdum. Qızınırsınız? Uşaqlardan biri, hı, dedi. Saat neçə olar, deyə soruşdum. 9 olar, başqa bir uşaq cavab verdi. Növbəti, evə niyə getmirsiniz? Sualımın cavabında uşaqlardan ən diri başının cüssəlisinin, evimiz elə buradır da, söyləyərək başı ilə yarımçaq tikiliyə işarə eləməsi məni təəccübləndirdi. Yalnız indi onların üz-gözünün kirdən qapqara, saçlarının pırtlaşıq, əyin başlarının nimdaş və yamaqlı olduğunun fərqinə vardım. Və sığınacaq tapa biləcəyim sevinci səsimin onuna sirayət elədi. Uşaqlar heç vaxt böyüklər kimi təhlükə törətmirlər axı. Qonaq qəbul eləyərsiniz? Soruşdum. İçlərinin ən diri başı, niyə qəbul eləmirik ki? Sonra məni mənzillərinə dəvət elədilər. Lampa yandırdılar, lap bizim kətdəki lampamız oxşar idi. Uzun qış gecələrindəki işıqlarımız keçəndə anam və biz üç bacı lampa işığında çay çər tum çırtlayar qeybət qırardıq. Neftin kəsif qoxusu pəncərə yerlərinə karton vurmuşdular. Yerə də karton döşənmişdi. Küncdə iki əsgər şineli atılıb qalmışdı. Ortada yeşik qoyulmuşdu. Üstündə də 4 fincan və çaynik var idi. Rəhman, Azad, siz çay hazırlayın. Biribaş oğlan komanda verdi. Sonra ən işıqlı yerdə əyləşib o biri oğlana dedi. Vladik, sən də gəl işinə davam elə. Vladik adlanan oğlan iynələri və mürəkkəbi gətirib biribaşın biləyini iynələməyə başladı. Maraqla bu prosesi süzüb nə etdiklərini soruşdum. Nakolka döydürürəm, deyə biribaş cavab verdi. Rəhman adlı uşaq çay gətirib, dəmi qaynadılmış çaydan qurtumlaya-qurtumlaya nakolka döydürmək prosesinə sona dək baxdım. İşini qurtarandan sonra Vladikdən xahiş elədim ki, mənim qoluma da zı plus tı yazsın. Səyid soruşdu. Xala, zı kimdir, tı kimdir? Zı mənim adımdır, Zeynəb. Tı isə istədiyimin talıb. Cavabından sonra təəccüblənmiş halda növbəti sualını verdi. Necə yəni istədiyimin? Başa düşmədim. Vladik qolumu iynələdi. Mən də iynənin ağrısından ufuldadım. İt-gidə qolum keydi, artıq ağrı hiss olunmurdu. Səyidin sualını cavablandırmaq lazım idi, dirənib gözümə baxırdı.
Nəyə başa düşmədin ki? Elə hər şeyi. Mən istəyə bilərəm, bunlar istəyər, cavanlar istəyər. Sən axı yaşlı adamsan. Doğrudan ha, unutmuşdum axı yaşlı adam olmağımı. Acı-acı gülümsəməkdən savayı çarəm qalmadı. Qəsdən söhbəti dəyişdim. Niyə burada yaşadıqlarını soruşdum. Yenə də Səid birinci dilləndi. Vladika atası içib hər gün döyürdü, onun üçün evdən qaçıb. Onlar Cörmənddə yaşayırdılar. Azad yetimdir, Yevlaqdan gəlib. Rəhmana, ögey anası gün vermirdi, evləri günəşlidədir. O ki, qaldı mənə, mən müstəqil olmaq üçün bura gəlmişəm. Valideynlərim imkansız deyirlər, atam Kitaydan mal vurub gətirir. Bunu balta kəsmir, ancaq mənə qarşı diqqətsizdirlər. Evimiz Sovetskidədir. Bilirsiniz necə imkanlı qonşularımız var, biri icrada işləyir, adı Salman, biri də milisdir vilayət. Uşaqlara çox tez qaynayıb qarışdım. Səid hərdən-hərdən gündəliyimə yazdığımı görüb maraqlandı ki, bunu niyə yazırsan, bu nə deməkdir? Bunun gündəlik olduğunu başa saldım və başıma gələnləri yazdığımı dedim. Soruşdu ki, niyə? Düzü bir cavab tapa bilmədim. Soruşdu, daha nə bacarırsan, dedim, şəkildə çəkə bilirəm. Mənə Vladikin şəklini çəkdirdi. Vərəq olmadığına görə gündəliyimin tən ortasında qoşa vərəqdə çəkdim. Bir müddət üçü də matdım-matdım şəklə baxdı. İnsafən çox gözəl alınmışdı. Gecənin bir aləmində uşaqların dördü də şirin-şirin yatır, şinelin üstündəki narahat yerimdə gəh bu yana, gəh o yana böyrüst uzanmışam. Gəh uşaqların yatmağına tamaşa elədim, gəh da tavana boylandım. Beton tavandan su qapqara ləkə əmələ gətirib elə bil ki, iki əldir bir-birinə sarı uzanıb. Tavanlara baxıb oradakı mənzərəni axtarmaq adətim deyəsən məni tərk eləmir. Akademiya yataqxanasındakı 16-cı otağın tavanını xatırlayıram. Dərhal arzuyla sevda, ürək sirdaşım yana yadıma düşür. O günlər üçün tələbəliyim, yataqxananı günlərimiz, növbətçiliyimiz, çay, yemək süfrələrimiz, qeybətlərimiz üçün burnumun ucu göynüyür. Kənddəki otağımı, yumuşaq dümmaq, qar kimi olan yatağımı, bacılarımı, valideynlərimi, Zeynəb nənəmi xatırlayıram. Sonra da talıbımı. Sevgi dolu günlərimiz üçün, görüş yerlərimiz üçün birər-birər gözümün önündən keçib gedir. Nə illah eləyirəm, yata bilmirəm. Yerimdən durdum. Lampanın işığını azcıq artırıb, boz üzlü gündəliyim birinci gündəliyimin üzündəki zıplüstü yazının qızıl gül rəsminin bozulmasın deyə üstündən bir dəfə də qələmlə getdim və vərəqləməyə başladım. Oxudum, həmin günləri sanki yenidən yaşadım. Sən demə, mən də bir vaxtlar xoşbəxt demişəm. Həyat necə də mürəkkəbdir. Bu gündəliyi tutanda elə bilirdim, evimizdən başqa yaşayacağım bir yerdə tələbə yataqxanası, bir də ərəb olacaq, ancaq bir gör haralarda yaşadım. Qalıbla kirayələdiyimiz evlərdə, Billurəgildə, o mənfur cəhənnəmdə, Eyyub Kişigildə, xəstəxanada, indi də zirzəmidə. Gör necə sadəlöv imişəm bir vaxtlar. Deyirdim, günlərimi rəngli qələmlərlə qeyd edim bu gündəliyə. Xoşbəxtliyi qırmızı, adi günləri göy, bədbəxtləri qara. Belə etsədim gündəliyim indi qapqara rəngə boyanardı. Həyatımın bu dönəmində yalnız keçmiş var, xatirələr var. 5-10 xoşbəxt günüm var və salam. Bugün və gələcəyim isə yoxdur. Ay nənə, kaş sağ olaydın, mənə qəhmər çıxaydın, qanadlarının altına alaydın. Əminəm ki, sən qoymazdın adını daşıyan sevimli nəvənə zaval toxunsun. Bəlkə də ruhun məni eşidir. Vallah mən pozğunluq eləməmişəm. Bu nə zülmlərdir, çəkirəm. Daha tabım qalmayıb, qurban olum, kömək ol mənə, ay nənə. Jurnalist. Tərs kimi bugün oxuduğum hissələr çox bərbat haldaydı. Çətinliklə, zülmlə oxudum. Bugünkündən iki dəfə çox oxuyardım əvvəlki günlərdə. Gecə saat 2-dir. Həm yatmaq istəyirəm, həm də olduqca aydın oxunan 20 fevral 2010-cu il gününü oxumaqdan vazgeçə bilmirəm. Üstəlik, məhz bu saatda içimdə baş qaldırmış suallara cavab tapmalıyam. Leyla neçə gündür tapşırdığım, axır ki, bugün gətirib çıxardığı
Преступный и наказание kitabıyla tanış olmalı. Professor İlham Rəhimovun sayəsində cinayətin cəzası anlayışını tam mənimsəməliyəm. Mətbəxə su içməyə keçəndə hamam otağından çıxan atamla rastlaşıram. Salamlaşırıq, iş gücümü soruşur. Geyim keçimdə olduğumu görüb niyə yatmadığımı, səbəbini öyrənmək istəyir, deyirəm, işləyirəm. Köks ötürüb söylüyür ki, yuxudan oğurlanan saatlar sonradan ömürdən azalan illərə bərabər olur. Kişinin ürəyi doluymuş. Üstümə nə qədər sual yağdırır, soruşur ki, Gülər Əhmədova məsələsindən ağlın nə kəsir, səncə Əkrəm Əylisli niyə naxələfli elədi, Ukraynanın axırı necə olacaq, televiziyada işlədiyimdən atam məni hadisələrin episentrində görür və imkan düşdükcə ən qaynar mövzularda polemiklər yaradır. Suallarını öz nöqteyi nəzərimdən cavablandırıram, elə bu an hiss edirəm ki, bu, 29 ilimin atamla keçən müddəti ən yaxşı halda 2-3 il ola bilər ya da olmaya. Katalizatorlar büsbütün işini bizdən alıb. Xahiş edirəm, yayda məzuniyyət götürsün, mən də götürüm, gedək Qubada, Qəbələdə, Qaxda ya da Qusarda, axır ki, kurort bölgələrinin birində dincələk. Bir baxarıq, əlavə edir ki, ən gözəl kurortlarımızın dövrünün Q hərfi ilə başlamasına gedək əsla fikir verməmişdim. Məzuniyyətlə bağlı onunla biraz söhbətləşirdim. Amma gecən xeyrə qalsın söyləyib yataq otağına adlayır. Mətbəxə keçib 2 tayım olan Çin qızıl gülünə tamaşa edər edə yarım şüşə slavyankanı başıma çəkirəm. Nə yaxşı, deyəsən kolun quruyan sisəsi yarpaqlayıb. Yox, sadəcə gözüm alacalanıbmış. Yoxdur yarpaq filan. Zeynəbin dalınca kitabxanayacan gedən, onu ələ keçirmək üçün nə boyda tamaşa senariləri yazan, ilk dəfə itirəndən sonra yenidən onu tapıb ikinci dəfə talıbın əlindən alan, atasının təzyiqinə duruş gətirə bilməsə belə, heç zaman, heç olmasa Zeynəbin dalınca dispanserə gedən, ayrılıqdan sonra məhz onu tapmasına görə gətirdiyi narkotikləri yenidən qurşanan etibarın Zeynəbə hissləri nə idi? Bu sual ara sıra məni məşğul edir, beynimi yorur. Sevgi ola bilərdimi? Məncə yox, etibar sevə bilməzdi. O oyuncaqlara susamış bir uşaq kimidir. Daha maraq doğuracaq oyuncaq gələndə əvvəlkini bir qırağa atır. Zeynəb sadəcə onun ən maraqlı oyuncağı idi. Onu tutub özündə saxlamaq, heç kəslə bölüşməmək istəyi güclü idi. Amma oyuncağın öz missiyasını başa vurduqdan sonra istər-istəməz kənara atılması da labüd idi. Leyla kitabı verəndə onu da demişdi ki, Rəhimovun cinayətkarlıq barədə digər kitabları da var. Qəhvəyi yüzlü üz qabığının yazıları qızılı rəngdə olan kitabı götürüb ipək vərəqlərini çevirdikcə heç bir mətnin üstündən ötəri keçməyin mümkün olmadığını anlayıram. Cəza yaranana kimi cinayətkar insanı cəzalandırmaq işi şəxsi intiqam formasında cinayətə məruz qalan insanın özü tərəfindən həyata keçirilir. Sonradan dövlət bu hüququ cinayətə məruz qalandan alaraq cinayətkarı ədalətlə cəzalandırmağa öz üzərinə götürür. Odur ki, cinayətə məruz qalan dövlətdən cinayətkarı ədalətlə layiq olduğu dərəcədə cəzalandırmağa tələb etməkdə haqlıdır. Gözümün qabaqları büsbütün ağırlaşır, bəlkə də artıq səhər açılmaq üzrədir. Telefonumun ekranına göz gəzdirib 04:52 görürəm və gözlərimi oxalayıram. Amma onlar qeyri-ixtiyari yumulur. Bu nədir? Yatıb yuxumu görürəm. Yarı dumanda uzun bir dəhlizdir. Qapının öndə dayanmış kürklü bığlı oğlan, iri paltarlarda itib batan gözləri yaşlı qıza söylüyür. Sənin bu halını görüb vicdan əzabı çəkirəm. Qəfildən qızın aciz görkəmi yox olur, dəhşətli qəzəb sifətində büsbütün ifadəsi dəyişir. Sən səhv eləməmsən ki, peşmançılıq bildirəsən, günahını yuyasan, sən cinayət törətmisən. Cinayət törədən isə günahını yalnız cəzası ilə yuya bilər. Uzun dəhlizdə oğlanla qız da tam zülmətə bürünürlər. Onların yerini qaranlıq otağın bir hissəsini işıqlandıran bəyaz gecə lampası tutur. Nəmdəki kitabı götürüb divanın başına qoyur, telefonumun ekranına boylanıram. 05:23, xeyli mürgüləmişəm. Gecə lampasından düyməsini basıram. Otağa zülmət dolur. Heç olmasa 2 saat yatım.
Yuxusuz qalmağa növbəti gün dərhal özünü bir özə verəcək ki, yəni təsəllü ola bilər ki, sabah istirahat günündür. Bəs 20 fevralı oxumadım axı. 20 fevral 2010-cu il. Uşaqları həm dostam, həm də böyük bacı. Ancaq çox özümü onların anası kimi hiss edirəm. Ayaqlarını çəkirəm, əzizləyirəm, bişirib düşürürəm. Ev təmizləmək, paltar yırtıqlarını yamamaq kimi gündəlik məşğuliyyətlərim var. İri kanistirdə uşaqlar su gətirirlər, dərhal işlədib qurtarıram. Çarnaçar yenidən gətirəsi olurlar. Suyun çoxunu ayaq yoluna işlədirəm. Özlərinə bir ayaq yol düzəldiblər ki, çox natəmizdir, qoxusundan ürək bulanır. Ödüm ağzıma gələ-gələ bir təhər oranı səliqə yaratmışam. Nəyi deyirəm? Bir vaxtlar kəndə sığışmayanda, Bakını arzulayanda, kəndi qeyri-mədəni, Bakını mədəni sayardım. Xüsusən kətdə evlərə su gəlməməsindən, ayaq yolun həyətdə olmasından, narahatçılığından şikayət edərdim. Bu da mənim Bakı həyatım. Bugün axı ad günümdür. Ad günüm əsla sevmirəm. Qışın ən soyuq vaxtına düşür. Günəşsiz, işıqsız, yarı qaranlıq, bumbuz bir günə. Ətrafda yaşıllıqdan, gül çiçəkdən, özəlliklərdən heç bir iz, nişanə olmur. Ad günüm təqvimin ən rəngsiz, ən yeksənək vaxtındadır əfsus ki. Səid səhər tezdən başımın üstünə aldı ki, bəs bizimlə sədərəyə gedəcəksən. Ticarət mərkəzinə, sən demə, oradan ucuz qiymətə xırdavat alır. Gətirib metronun qarşısında satırlarmış. Nə müddətdir. İndi ad günümə hədiyə olaraq bir plaş, yaxud qurtqa seçim deyə özləri ilə məni də aparırlar. Nə qədər çalışdım, yazın gəldiyini, qış paltarlarına ehtiyac qalmadığını söylədim, uşaqları fikrindən daşındıra bilmədim. Dördü də dirəndi ki, getməlisən. 2 aya yaxın müddətdir ki, bu qapalı yerdən çıxmamışdım. Havaya çıxan kimi başım gicəlləndi, ürəyim bulandı. O məsəl var, gözəl ağa gözəl idi, vurdu, çıvan çıxartdı. Onun sözü olmasın. Onsuz da böyük ölçülü paltarlarda inanılmaz dərəcədə pis görünürdüm. 2 ayın kiri, pası, şəraitsizliyi indi məni tamam talınma sala salmışdı. Uşaqlar da, mən də tam olaraq səfil dilənci halında idik. Bir avtobusla gəlib izdihamlı yerdə düşdük. Başqasına mindik. Şəhər kənarı yolla böyük sürətlə gedirdi avtobus. Birdən bərkdən ləngərləyərək dayandı. Sürücü dedi, təkər boşalıb, dəyişəsiyəm. İçindəkilərin çoxu tökülüşdü. Mən də düşüb ətrafa baxdım. Sazaqlı, ancaq dumanlı hava idi. Bura yüksək bir yer idi. İlan kimi qıvrılan asfalt yolu öz ağışına almışdı. Yoldan biraz kənarlaşdım. Aşağı uçurumu xatırlatdı. Allahım, bura eynən kəndimizdəki 40-40 təpəsi idi. Təkcə yaşıllığı çatmırdı. Alt tərəfi yarğan olan o təpə Talıbla ən çox sevdiyimiz məkan idi. Ən sivri yerdə dayanıb o göz qaraldıcı dərinliyə baxırdıq. Hətta Talıba söylədiyim, qalsam səninlə ölsəm torpağım. Sözləri də o uçurumun dərinliyinin qorxusunu çəkərkən ağlama gəlmişdi. Lap kənara yaxınlaşdım. Ayağımın altından çınqıl qopub üzə aşağı getdi. Gözüm qaraldı. Hiss etdim ki, başım gicəllənir. Nəsə məni irəli çəkir. Aşağılara çəkirdi. Bu vaxt kimsə qolumdan dartdı. Baxıb gördüm ki, Səiddir. Dəli sən, yıxılırdın nəyə ora? Özümə bir saniyə get çatdırsaydım, getmişdin. Söyləyib xeyli məni danladı. Ona kəndimizdəki 40-40 təpəsi barədə danışdım. Dedim, bura eynən ora bənziyir. Dedim, sanki Talıbla qovuşmuşdum. Elə xoş hisslər yaşayırdım ki... Yola düzələndən sonra Səid Talıb barədə nə bilirdimsə, hamısını mənə danışdırdı. Nə işlə məşğul olduğunu, iş yerinin təxmini şəhərin harasında olduğunu öyrəndi. Kəsəcə dedi ki, o da Talıb kimdirsə, onu sənin üçün axtarıb tapacam. Dedi, bir məktub yazarsan, parıb ona verərəm. Bu sözlər məni o qədər qanadlandırdı ki, nəhəng bir məkanda, Sədərək bazarında necə darıxdımsa, ürəyim bir damcı oldu. Deyirdim, evə qayıtsaydıq, məktubu yazardım. Uşaqların alıb əynimə geyindirdikləri də heç paltomu, yaxud plaşmı olduğunu qana bilmirdim. Rəngini belə təyin edə bilmirdim. Görüm nə rəngdədir, qırmızıdırmı, narıncıdırmı? Axır ki, Talıba məktub yazacağım həmin o xoş anlar gəlib yetişdi.
qələmim yaxşı yazmır, deyə Səidə yalvarıb təzə qələm də aldırdım. Yaşıl güldənliyimdən vərəq çıxarıb uşaqların masası olan taxta yeşiyin üzərində yazmağa başladım. Salam Talib, inan o dünyadan çıxıb gəlmişəm. Sənin qədrini bilmədim, Allah məni cəzalandırdı. İndi ikicə yolum qalıb, ya ölməliyəm, ya da yaşamaq üçün sənin tərəfindən bağışlanmalıyam. Səndən ayrı həyat yoxdur mənə. Sənə maneçilik törətmədən, ailəni dağıtmadan, ölənə kimi qolu bağlı qulun olaraq yaşamaq istəyirəm. Elə bircə kəlmə desən ki, səni bağışlamışam, bu mənim bəsimdir. Talib, kətdəki aylı gecədəki o görüşümüz yadındadır, ömrüm. Mənə bağışladığın qızıl gülü hələ də qoruyub saxlayıram. Üzüyünü də barmağımdan çıxarmamışam. Martın 1-də saat 6-da Elmlər metrosunun qarşısında səni gözləyəcəm. Qurban olum, mütləq gəl. Lap heç nəyini istəmirəm, heç bağışlama da mən, ancaq bircə kərə səni görüm. Bilirsən necə istəyirəm bunu? İndi ən böyük arzumdur ki, səni bir kərə görüm. İnanıram ki, bu baş verəcək. Axı, bir şeyi çox, lap çox arzulayanda ona mütləq yetirsən. Sənin Zeynəbin. Buradasan, bilirəm, sonuncu dəfə. İzlənqaç oynayanda burada gizlənmişdin. O köhnə dəmir çarpayının altında. Babamın ölümü başımı elə qatdı ki, səni axtarmağı unutdum o vaxt. İndi gəl, təzədən oynayaq. Ev həmin evdir, oyuncaqlarımız da qalıb. Bax, bircə atamın səsini götür gəl, bir də anamın əlinin sığalını. Bu dünyadan ayrılığın, ölümün yoxluğuna inandır məni. Gəl, nə olar, təzədən başlayaq ömrümüzün ən şirin nağılını.